Ötən gün gecə saatlarından başlayaraq paytaxt ərazisində eləcə bölgələrdə də küləkli hava müşahidə olunur. Hazırda külək davam edir. Küləyin sürəti isə 25 metr saniyədir. Bəs belə hava şəraiti nə qədər vaxta davam edəcək? Bu barədə bizə daha geniş məlumatı Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gürşat Məmmədova verəcək. Buyurun Gürşat xanım. Salam, hər vaxtınız xeyir olsun. Bəli, çox doğru qeyd elədiniz. Artıq axşam saatlarından başlayaraq ölkə ərazisində hava şəraitinin dəyişikliyi müşahidə olunur. Güclü şimal-qərb küləyi əsir və bugün səhər saatlarında güclü şimal-qərb küləyi əsməsi müşahidə olunur. Küləyin maksimal sürəti bəzi yerlərdə 28 metr saniyədə çatmışdır. Axşama doğru isə artıq müşahidə olunan güclü külək tədricən zəifləyəcək və bölgələrdə də hava şəraiti yağıntılıdır və bu gün də davam edəcəyi gözlənilir və qeyd etdiyimiz kimi yağıntılar daha respublikanın daha çox şimal bölgəsində əhatə edirdi və bugün yağıntılar daha əksər rayonlara nisbətən digər rayonlara müqayisədə şimal rayonlarında yağıntılar daha intensiv olub və bugün qeyd etdiyimiz kimi paytaxt rejili bölgələrdə üzü axşama doğru yağıntıların və gücü küləyin tədricən zəifləyəcəyi gözlənilir. Çox sağ olun Gürşat xanım. Onu da deyim ki, Bakı şəhər baş dövlət yol polis idarəsi də sürücü və piyadalara xəbərdarlıq edərək bildirir ki, küləkli havada daha da ehtiyatlı olsunlar. Sürücülər xüsusilə avtomobillərini iri gövdəli ağacların altında, sınmaq təhlükəsi olan ağacların yanında və eləcə də yarım tikillərin kənarında saxlamasınlar. Piyadalardan da xahiş olunur ki, belə təhlükəli yerlərdən keçməsinlər. Daha yaxşı olar ki, səkilərə üstünlük versinlər və Fövqəladə Hallar Nazirliyi də əhaliyə xəbərdarlıq edərək bildirir ki, təhlükəsizlik qaydalarına ciddi riayət etsinlər. Məndən hələlik bu qədər, İlnarə. Ətraflı məlumata görə təşəkkür edirik.